Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 7-ci mərtəbədə yerləşir. 2 otaq, içdən içə ölçüsü 60 kvadrat metrdir. Mənzilimiz əşyalı satılır. Qaz, qupça, lift var. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Mənzilin daxilindir. Bura mənzilin giriş hissəsidir. Mənzilimiz qanuni 2 otaqdır. Sanitar qovşaq bir yerdədir. Bura mənzilin mətbəx hissəsidir. Mənzilimiz əşyalı satılır. Soyuducu, paltar yuyan, kombi aparatımız burada, kiçik bir eyvan var. Kombi üçün yer qoyulub. Sonda qiymət deyiləcək. Bura mənzilin yataq otağıdır. Yataq otağında da əşyalar qalır. Belə geniş dəhlizimiz var. Burada mənzilin zal hissəsi. Döşəmə parketdir. Döşəmə parketdir. Kondisioner qalır, divan qalır. Ümumən mənzilimiz əşyalı satılır. Mənzilimiz 7 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 2 otaq, içdən içə sahəsi 60 kvadrat metrdir. Qaz, qupça var. Əşyalı qiymət 102 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.